Xəbər verdiyimiz kimi Göyçayda 11-ci sinif şagirdi bədbəxt hadisənin qurbanı olub. Rayonun Şıxəmir kəndində 16 yaşlı İsmailova Aysun Habil qızı yaşadığı evdə dəm qazından zəhərlənib. Səhhətində narahatlıq yaranan Aysunu Göyçay rayon mərkəzi xəstəxanasına çatdırıblar. İlkin tibbi yardımdan sonra İsmailova müalicə üçün Respublika Toksikoloji Mərkəzinə gətirilib. Həkimlərin müdaxiləsinə baxmayaraq Aysun İsmailovanın həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Aysunun fotosunu təqdim edirik.